1992, 26 fevral. 1992, 8 may. 1992, 18 may. 1993, 2 aprel. 1993, 23 iyul. 1993, 23 avqust. 1993, 31 avqust. 1993, 23 avqust. 1992, 2 oktyabr. 1993, 29 oktyabr. Cəbrail, 2020-ci il, 4 oktyabr. Füzuli, 2020, 17 oktyabr. Xocalı, 2020-ci il, 10 noyabr. Zəncilan, 2020-ci il, 20 oktyabr. Qubadlı, 2020, 25 oktyabr. Şuşa, 2020-ci il, 8 noyabr. Xocavənd, 2020, 10 noyabr. Xankəndi, 2020, 10 noyabr. Kəlbəcər, 2020-ci il, 25 noyabr. Xocalı, 2020-ci il, 10 noyabr. Ağdam, 2020-ci il, 20 noyabr. Laçın, 2020-ci il, 1 dekabr. Füzuli bizimdir, Cəbrail bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan!